Salam dostlar. Bu günlərim sizə möhtəşəm bir binokul göstərmək istəyirəm. Baxın, təxmini uzunluğu 2 qarışdan 2 qarış uzunluğu var. 40 sm, 44 sm uzunluğu var, obş uzunluğu. 4.5-in 18x-ə 44-də mərcəyinin genişliyidir. Bunun gördüyünüz kimi ön hissəsində bulanıqlığı aradan qaldırmaq üçün belə bir hissəsi var və günəşliyi var, bir 7-8 sm uzunluğunda. Günəşliyi istədiyiniz zaman aça bilərsiniz də və şapkaları var, gördüyünüz kimi mərcəyə qorunmaq üçün belə gözəl rezin şapkaları var bu binokulun. Zoom burasındadır, 18x zoomu var, çox rahat yağ kimi görsənir, bilməm, 18x zoomu var. Eynək taxan insanlar üçün, eynəksiz atış üçün belə bir funksiyası var. Dediyim kimi ön hissəsi və günəşlik. Bu günəşli hissəsi açılır bir belə və binokul bu uzunluğunda qalır. Amma eynəkli ilə məncə, bu günəşli ilə məncə çox möhtəşəm görsənir də. Deməli dostlar, bunun özəllikləri nədir? Sıfırlamaq üçün çəkirsiniz geriyə və sağa sola, gördüyünüz kimi, və üzərindəki isə aşağı yuxarıya ayarı üçündür. Daha digərləri kimi qapaq deyil də, qaldırdın yuxarıya, səsi də eşitirsiniz, necə bir səsi var və bunun dostlar, yaşıl və qırmızı renkdə içindən də işıqlar yanır. Bir dəfə fırladırsınız, bilməm nə dərəcədə görsənir ekranda, içərisindən qırmızı və yaşıl renkdə işığı yanır. Görsənir, yaşıl renkdə. O işığı azaldıb artırmaq da olur, söndürmək də olur. Lazım olduğu yerdə yandırmaq üçündür. İçərisindən 2 ədəd ayaqlığı çıxır, belə bir ayaqlıq çıxır. 2 boltla bağlanır, üzərində də 4 dənə boltla bağlanır tirə. Mən bu ayaqlıqdansa belə bir ayaqlıq məsləhət görürəm. Hər zaman istifadə edərkən belə bir ayaqlıq istifadə edin. Həm tutum qabiliyyəti çoxdur, həm də möhkəmliyi daha yaxşıdır, effektivdir. Bunu bağlayıram tirin üzərinə və bunu da bunun üzərinə qoyanda çox möhtəşəm bir görsəl yaradır da tirdə. Bu binokuldan kim əldə eləmək istəsə, mənimlə əlaqə saxlasın, ən münasib qiymətlərə tir tüfəngləri